Xerson vilayətində mina təmizləmə əməliyyatları zamanı bir istehkamçı həlak olub, 4 nəfər yaralanıb. Bu barədə Ukrayna prezidenti Volodimir Zelenski növbəti video müraciəti zamanı məlumat verib. O, sakinləri ehtiyatlı olmağa və bütün təhlükəli əşyalar barədə xilas edicilərə məlumat verməyə çağırıb. Dövlət başçısı Xerson vilayətinin 226 yaşayış məntəqəsində asayişin, elektrik və su təchizatının, tibbi xidmətlərin bərpa olunacağını bildirib. Bununla belə Zelenski Xersonda vəziyyətin hələ də təhlükəli olduğuna, xüsusilə minaların ciddi təhlükə törətdiyinə diqqət çəkib. Ukrayna prezidenti həmçinin regionda diversiya qruplarının axtarışlarının davam etdiyini bildirib. Жовтневая Николаевской области и Чернищина. Rusiya qoşunları Xerson vilayətinin Dneprin sağ sahilində olan yaşayış məntəqələrini atəşə tutmaqda davam edir. Bu barədə isə Cənub Əməliyyat Komandanlığının son məlumatında deyilir. Qeyd olunur ki, azad edilmiş yaşayış məntəqələri aviasiya, artilleriya, mina atanlar və reaksiv yaylım atəşi sistemləri vasitəsilə atəşə tutulur. Eyni zamanda Rusiya qüvvələri Dneprin sol sahilində yeni müdafiə mövqeyləri qurur və ələ keçirilən mövqeyləri saxlamağa çalışır. Fərda Abbasova, Ləman Təmirzadə, ASTV Xəbər.